Serdar Bey'den soruşacağım maraqlı bir sual var. Serdar Bey həm partiya sədri olmaqla yanaşı Azərbaycan ziyalılarındandır. Mən belə hesab edirəm Serdar Bey. Serdar Bey, son günlər Azərbaycan mətbuatında bir olay müzakirə edilir. Meyxanaçı Rəşad Dağlının birini öldürür və bunun müdafiə xarakterli statuslar yazılır, müzakirələr aparılır və s. və ilaxır və ölkənin gündəminə gətirib çıxardır. Yəni bir növ sanki gündəm olur. İstəyərdim bu barədə sizin ziyalı kimi fikrinizi alım. Baxın, Victor Hugo'nun bir 93-cü il adında əsəri var. Mən buradan gənclərimizin hamısını o əsəri tapıb oxumağı tövsiyə edirəm. Çox gözəl bir əsərdir. Fransa inqilabına həsr olunub, o kralın qovulmasına. Burada belə bir epizod var. Kralın tərəfdarlarından biri bir feldmarşal gəmiyindən qaçır. Bu zaman gəminin göyərtəsində haykır qalxır. Feldmarşal özə çıxır, bu nə məsələdir? Çıxır deyir ki, burada şey topun biri açılmışdı. O vaxtda axı gəmilər taxtadandı. Gəlib bu dəysəydi top gəminin bu tərəfinə bütün gəmi parçalanacaq, hamı batacaqdı. Bir dənə əsgər, matros özünü atıb bu topun qabağına, topunun qıçını zadın əzib, amma buna baxma topu saxlaya bilib. Bu marşal kralın ona verdiği ən böyük mükafatı sinəsindən açıb ordeni həmin əsgəri bütün zabitlərin yanında təltif edir. Deyir ki, sən bizim hamımızın həyatımızı xilas elədin, həm də kralı xilas elədin. Sən bu dövlətin ən ali mükafatına layıqsan. Sonra deyir ki, bu topu hansı matros xidmət eləməli idi? Deyirlər elə həmin matros. Deyir bunu darağazınasın. Öz işinə sərvənkarlıq elədiyinə görə bu qədər insanın həyatını və Fransanın tarixini təhlükə altına qoydu. Bu nə deməkdir? Baxın, siz bir yaxşı hərəkətinizə görə dövlətin ən böyük medalını ala bilərsiniz. Başqa bir hərəkətinizə görə siz ən böyük cəzanı almaz. İkinci Dünya Müharibəsində Azərbaycanın ilk milli qəhrəmanı İsrafil Məmmədov ezamiyyətə gəlir Gəncəyə. Milli qəhrəmandır, Sovet İttifaqı qəhrəmandır. Gəlir Gəncəyə xülqanını qırıb bıçaqlayır bir adamı. Bu hadisəyə qiymət verəndə bu hadisəyə diqqət eləsin. Bıçaqlayır, bunun qəhrəmanlığını alından alırlar, Sovet İttifaqı qəhrəmanlığını, özünü göndərirlər Dizbata. İsrafil Məmmədov. İsrafil Məmmədov gedir Dizbata, ikinci dəfə Sovet İttifaqı qəhrəmanı olur. Orada necə olur? Vuruşur da Dizbatı da aparlar, Hitlerlə vuruşmağa da müharibəyə gedir də. Sən bilirsiniz ya Bünyadov da Dizbatda alıb Sovet İttifaqı qəhrəmanı. Nə olur Dizbat olanda? Yəni cərmə batalyonu onlar ən ağır cəbhəyə onları göndərmişlər. Bu İsrafilin də görür qanında qəhrəmanlıq vardı. İki dəfə Sovet İttifaqı qəhrəmanı. Amma onun bir qəhrəmanlığını o xülqanlıq elədiyinə Gəncədə adam bıçaqladığına görə Sovet hökuməti o adamdan alıb. İndi mən sual verirəm. Bu Rəşad Dağlının hərəkəti ki, bir adam bıçaqlayıb, bu İsrafil Məmmədovun Sovet hökuməti qarşısında xidmətlərinə bərabər bir xidməti olub bu meyxanacının. Məsəl üçün deyim, müqayisə üçün deyirəm, başa düşəsiniz ki, dövlətdə, cəmiyyətdə hadisələrə nə qiymət verir? Bəli, gözəl meyxanası var, gedin bunu meyxanalarına oxuyun qulaq alın. Amma bu adam cinayət edibsə, qanun qarşısında cavab vermədi. Baxın, Azərbaycan Konstitusiyasının 26-cı maddəsinə görə, eləcə də beynəlxalq hüquqdə insan hüquq və azadlıqlar deklarasiyanın tələbinə görə insanlar qanun qarşısında bərabərdir. İstəyirsən prezident olsun, istəyirsən partiya sədri olsun, istəyirsən Azərbaycanda bir sosialist əməli qəhrəmanı var idi Həsən adında. Bir vaxt Bakıda, Hövzanda bir qadın başı tapdılar. Ay balam, bu kimin başıdır? Axtardılar, tapdılar, məlum oldu ki, bu çoban Həsən bir qadın, qızı zorluyub. Bu da bundan istəyib şikayət eləsin. Bunu ört bastırır, başını kəsib gətirib atıb şeyə, zığa. Bədənini də apalıb çölə atıb. Həmin sosialist əməyi qəhrəman çoban Həsənin Sovet hökuməti güllələndi. Mən bunu yüzdənlə bu cürə fakt deyə bilərəm. Ha, yəni dövlətin qarşısında böyük xidməti olan, ordenlara, medallar alan, nə ilə bir adam özünün cinayətinə görə ən ağır cəza alıb. Qardaşım, indi sən durubsan, ortaqda bir adam ölür. Quran-ı kərimdə Allah təala vurur, bir insanı öldürmək, bütün insanlığı öldürməyə bərabərdir, qanunsuz, günahsız bir insanı öldürmək. Bir insana həyat vermək, bütün insanlığa həyat vermək deməkdir. Əgər Azərbaycanda kiminsə bir günahı varsa, hər kəs özü cəzanı verəcəksə, bu olacaq samasud.
Samasud isə özü mühakimə bütün dünyada ən böyük günahlardan, cinayətlərdən biridir. Lağ tutaq ki, biri səni söhüb, qanun var, dövlət var, get qanuna müraciət edir. İndi ola bilsin ki, o da əsəbləşib, nə edib, o da bir cürə həyəcanlar. Bunu müdafiə edənlərin hamısı həmin cinayətə şərikdir. Bunu müdafiə edənlərin hamısı Azərbaycan Konstitusiyasına görə zorakılığın təbliğini qadağan ilə maddənin pozulmasına uyğun cinayət məsuliyyət daşıyırlar. Sən necə yanı çıxırsan orada, əcəb eləyib öldürüb, düz el, sən bir insanın öldürülməsində məhkəmənin qərarı Azərbaycanda ölüm cəzası ləğv olur. Bu adam nə qədər böyük bir cinayətkar, nə qədər ləyaqətsiz bir adamıdır ki, ölüm cəzası yoxdur axı, sən bunu öldürürsən. Sənin nə ixtiyarın var ki, tutaq ki, sən, əgər o başqa məsələ ki, bu adam əlində bıçaq, bu Rəşad Dağlının üstünə gəlib, Rəşad Dağlının da başqa cür özünün müdafiə imkanı olmayıb, onu öldürübsə, hüquqda bu var, zərri özünün müdafiə haqqıdır. Ona da yüngül iş verir, amma iş verirlər. Amma bugün o adam narkotikdir, o adam türmədə yatıb, o adam belədir. Bunların əsasında onun öldürməsinə haqq qazanma bu cəmiyyətimizdə, hüquqi şuurun nə qədər aşağı səviyyədə olduğunu, vətəndaşların qanunu, konstitusiyanı nə qədər bilmədiyini, beynəlxalq hüquq normalarının nə qədər xəbərsiz olduğunu dəlilidir. Bunun da günahı hökumətdədir. Hökumət nəyə görə hüquq maarifləndirilmə bağlı iş aparmır? Baxın, bu adamın xidməti nədən ibarətdir? Yaxşı qafiyyə tapır. Bir adamın yaxşı qafiyyə tapması ona əsas verir ki, başqa bir adam öldürsün və yaxud da başqaları da onu haqq qazandı ki, əcəb eləyib öldürübsən. Hətta bəzilər var deyək, mən olsaydım, mən də onun kimi hərəkət edib. Bu bilirsiniz nədir? Bu zorakılığa çağırışdır, açıq-açıq zorakılığın təbliği. O cürə çıxış edən adamların hamısı məsuliyyətə cəlb olunur. Necə nədir, mən də onun yerində olsaydım, öldürərdim. İndi yaxşı, ola bilər, təəssüf hissi keçirdəsən, deyəsən ki, yaxşı oğlandır. Allah qapısını açsın. Allah qapısını açsın, belə olsun. Yüngülləşdirici hallar nəzərə alsın, körpə uşağı var, deyəsən, bu da bugün oxudum, onun ailəsi də deyəsən, nəsə problemi o var, bu. Bilmirəm, bunların hamısını nəzərə alıb tutaq ki, demək olar da ki, bu qanunda da nəzər tutur ki, bu adamın məsələn bu qədər tərəfdarı var, bu adam meyxana sənəti inşaatında bu xidməti var, yüngülləşdirilsin cinayəti və yaxud da məsələn ola bilsin ki, o ölən tərəf bağışlasın, Quranda da var da bağışlaya bilərsiniz. Bağışlasın, heç buna o qədər də ağır bir cəzanın verilməsində tələb eləməsin. Məhkəmə də bütün bunların nəzərə alsın. Rəşad Dağlı yüngül bir 3 il, 5 illik cəza. Amma Rəşad Dağlının hərəkətini haqq qazandırmaq qədər təhlükəli ikinci bir ictimai rəy üçün deyirəm, bir hal yoxdur. Onda elə hər tanınan adam geçsin birini öldürsün. Nə tanınmağı var? Elə Azərbaycanın nə qədər meyxanası var? 1000 dənə var. Bilmiyorum. Belə çıxır gələ, hər kəs, məsələn, qaçsaq, o belə bir şey, pol, nə bu, stol deməklə, ki, bir adamı öldürə bilərsən, iki dənə qafiyyə tapdı, ki, adam öldü. Bu nə demək? Laf, sən Azərbaycan ədəbiyyatında nəhək bir kitabları var, yüzlərlə top kitabı var, bu sənə haqq verir ki, adam öldürəsən. Laf, sən Azərbaycan Elmlər Akademiyası, akademiksən, bu sənə haqq verir, adam öldürəsən. Yəni, universitet deyək, Azərbaycan Dövlət Universitetinin bir alimini o vaxtı tutda güllələmə verdilər. Universitetin bir tələbəsinin apaq zorluğu batmıyor ki, qanlı göl deyirlər də, Sovet hükuməti batmıyor. Tutdular, basılır da mı güllələdilər? Nə demək, sən elə professor olsan, kimi gəldi zorlamazsan, sən nə qaxoz gələsən, nəsə? Yəni, bax, bizim cəmiyyətdə insanların sosial mövqeyin, onların əməlləri arasında fərqi ayıra bilmirlər. Lab yazıcıdır, lab bugün Azərbaycanın ən gözəl bir müğənnisi tutaq ki, bu haqq verir ki, əlinə bıçağı görsün, düşsün küçəyə, kim gəldi, qarnını yırsın və ya da kimsə bu müğənnilər haqqında nələr lətay danışanlar var. İndi o müğənnilər gəlsin, vursun, adamları öldürsün. Nə deməkdir bu zorakılığı müdafiə eləmək? Söhbət Rəşad Dağlının hüquqlarının müdafiəsindən gəlsin, mən onu müdafiə edirəm, hüquqların. Əgər ona vəkil verilməyibsə, o tutaq ki, məhkəmə qeyri-qanun mühakimə aparır. Bizim hamımız həm ölənin, həm də öldürənin hüquqlarını müdafiə eləməli. Amma əməli müdafiə eləmək nə deməkdir? Əməli düzdür. Düzdür və ən vacib əsas məsələ budur ki, sözün düzü Sərdar bəy, baxdım. Biabırçılıqdır. Cəmiyyətimiz gör nə ilə məşğuldur. Bütün internet, sosial şəbəkə dolub, belə ki, öz aləmləndi. Sən Azərbaycan xalqının qarşısında nəinç xidməti olan, Qarabağın azad olunmasına xidməti olan adamlar heç bu cürə müdafiə eləmirlər.
Bu cür olmaz axı. Yani ben yedir laf taksan koşuva gel, sənin kumirindir, imitmeye gelindir, nəyindir, bunlar sənə əsas vermir. Azərbaycan qanunlarına zid bir mövqe tarafı. Qanunda deyir ki, hamı qanun qarşısında bərabərdir. İnsan öldürmək cinayətdir və cinayətin də indi baxılacaq o nə məqsəd öldürüb. Tamam məqsədin nə məqsədir. O başqa məsələdir, o başqa məsələdir. O da tövsif olacaq. Bəs sana, sən necə bunu haqq qazandıra bilərsən? Əmələ necə haqq qazandırmaq ona? Bir şey hörmətli televizyon tamaşası deyim, bu bəzən ağır cinayətlərdə vəkillər cinayətkarı müdafiə edir. Adamlar elə bilir ki, bu vəkil o cinayətkarın əməlin müdafiə edir. Vəkil onun konstitusiyada o məhbusa verilmiş hüquqların müdafiə edir. O hüquqlar məhbusun deyil, hamımızın ortaq hüquq olduğuna görə o hüquqları hamının nümunasında müdafiə eləmək lazım. Yox, bizim o Ukraynada həbsə olunan o Qarabağ qazimiz Misir Qasımlı. Ya, niye, Misir Qasımlı belə müdafiə edən oldu. Mən ona görə cəmiyyətə Sərdar bəy baxdım, ürək ağrısı ilə baxdım. Misir Qasımlı Azərbaycan qeyrətli oğlu Ukraynada ermənilər tərəfindən şərlənərək zindana atılıb. Onu belə müdafiə edən olmadı. Bizim həmkarımız Əvəz Zeynallı. Onu belə müdafiə edən. Əliyev müdafiə edən. Əliyev heç belə ayağı da tərtər cinayətə görə tutulan Abid bəy müdafiə edir. Bəli. Ayağı da İlham Aslanoğlu. Aslanoğlu müdafiə edirlər. Çünki niyə? Cəmaət bilmir ki, kimi nəyə görə müdafiə eləməli. Bunlar ictimai xadimlərdir. Ümum millətin, xalqın azadlığında, hüquqlarında mübarizə aparıb, tutulublar qeyri-qanuni, bunu müdafiə eləmir. Amma o gedib bir adamı öldürüb, laf o birisi adam da bunu təhqir edib. Amma qardaşım, qanunda təhqir maddəsi var, sənin təhqir getirir məhkəməyə, tutsun 3 il başından, düzdür mü? Laf sənə böhtan atıb, böhtan maddəsi var, get şikayət elə, böhtana götür. Yoxsa sən bir bıçağı götür, sox bunun qarnına, götür meydində at küçüyə, özü deyir. Əgər bu, hansısa bir... Özü deyir, meydi də eşitdiyim qədərinə maşın gedir, açıb qapı. Hə də özü deyib ki, atıb oraya. Yaxşı, islanmışdın, vurdun, gördün, sən nə bilirsən, ölümü. Gətirdin xəstəxana, xəstəxana da ölər, deyərdin ki, mən qanmadım, həyəcan keçirdim, mənə belə təhqir elədi, alçatdı. Mən də vurdum, peşmanım, gətirdim. Meydi oraya atıb qaçıb, bilirsən də, ağırlaşdırıcı haldır. Hı. Vətəndaşı köməksiz vəziyyətdə qoymaq. Məsələn, avtoqəzada bir adam bir adamı vırıb qaçırsa, dərhal ona iki qat ağır cəza verilir. Niyə? Çünki cinayət yerində o adama kömək eləməz. Sən də bir adamı əlindən bir xatada çıxdı, indi hamının başına gələ bilər. Mən demirəm, məsələn, mən də elə bir situasiya ola bilərəm, elə Rəşad Dağlı kimi o addımı ata bilərəm, tutaq ki. Amma burada sən özü o gələndən sonra dərhal onu xəstəxanaya gətirməli idin, bunu eləməli idin, onu gözü başına atsın, oraya qalq. Deməli ki, cəmiyyətimizin çox səsi demək olarmı ki, Sərdar bəy, onlara elə ancaq belə deyək də çalıb oynamağa baxırlar. Axı uzun illər Ramiz Mehdiyevin bilavasitə təşəbbüsü ilə Azərbaycan xalqını meyxanaya bağladılar. Bütün televizyonlar meyxanalı yarışlar göstərdi. Meyxanaçılar Azərbaycan gəncləri üçün bir etolona çevrildi. Nümuniyə çevrildi. Bu müharibə olmasaydı heç bizi də tanımayacaqdılar da məsəl üçün deyirəm. Və adamlar özlərini onlara oxşatmağa başladı. Hər yerdə baxırdın, əllərində belə o şeylər, təsbihləri götürüb, o meyxancıların qafələrin yamsıdır. Orada da troll var, onu da rədd edin oradan. Hə, amma axı dövlət də gərək vətəndaşın tərbiyəsi üzərində iş apara, düzgün izah işlər apara. Bu meyxana tutaq ki, bir qoy, məsələn, tutaq ki, bir meyxana qoy tərəzin bir gözünə. Tutaq ki, məsələn, Ramiz Rövşəni də qoy bir gözünə. Ramiz Rövşənin yaradıcılığını, heç Ramiz Rövşəni o Rəşad Dağlı müdafiə edən 90% tanımır. Onun əsərlərini oxumayıblar. Onun Azərbaycanla bağlı, xalqla bağlı, millət, Bəxtiyar Vahabzadəni, Məmməd Arazı, bu adamlar da sonra... Yaxşı, bu meyxanaçı bunların %1-i qədər nə yaradıcılıq, ciddi bir yaradıcılıq ortaya qoyub, nə də bir Azərbaycan xalqaca xidməti var. Olmaz axı belə. Mən o cavanları qınamıram. İndi onlar bəlkə də küyə düşüblər. Elə bilirlər ki, düz yoldadırlar. Elə bilirlər. Ya, amma bir şey bilməlidirlər ki, açıq-açıqla cinayəti müdafiə eləmək özü cinayət məsuliyyəti yaradır. Yəni kim ki deyir... Yo, cəmiyyət olaraq çox təhlükəlidir. Çox təhlükəlidir. Çox təhlükəli deyəndə, yəni yo, o deyən adamların 90%-ni mən açıq deyim ki, bilişsizlikdən, məlumatsızlıqdan o mövqeyi elə bilirlər ki, o yaxşı hərəkətdir. Elə bilir ki, onda düz edirlər. Rəşad Dağlının özünün də xeyrinədir ki, onun əməlinə görə ondan cəza tələb edir. Əslində bu olanlar onun əleyhinədir. Əlbəttə əleyhinədir. Çox sağ olun. Allah hamısının qapısını açsın əlbəttə. Bütün
məhbəsdə olanların qapısını açsın. İçində Əvəz Zeynallı, Əli Əliyev, Abid Qafarov, nə bilim, İlham Aslanoğlu, tanıdıqlarını... Təbii ki, qeyri qanun həbs olunanlar, hamısının Allah hamısının qapısını açsın. O qanun həbs olunanlar da cəmiyyət gərək biraz humanist ola da, laf günahı da varsa cəmiyyətin cinayətkardan bir fərqi var. Zahar bəy, tutaq ki, cinayət törədən heç bir şey nəzər almır, amma cəmiyyət onu nəzər almalıdır. Cəmiyyət canidə ondan fərqlənir ki, onun bağışlanmaq, Allah Teala Quranda nə deyil? Qisas ala bilərsiniz, amma bağışlasanız daha böyük olarsınız. Bəli. Cəmiyyətin bağışlanmaq qabiliyyəti olmalıdır, cəmiyyətin güzəşdə getmək qabiliyyəti olmalıdır və s. və s. Ona görə də bu cinayət cəza məsələsi, bəlkə də biz ha vaxtsa bu məsələni də bir ciddi müzakirə etməliyik. Çox təəssüf ki, Azərbaycanda bu hüquq məsələlərlə bağlı məsələlər xalq dilində də, bu elmi şey də demirəm, müzakirə olunmur ki, savadı olmayan, məsələn, bu və başqa şəkildə qanundan xəbər olan adamlar bilsinlər ki, söhbət nədən gedir, cinayət nədir, cəza nədir, cinayətə necə münasibət, caniyə necə münasibət bəsləmək olar, qurbana necə, cinayətin qurbanına necə münasibət bəsləmək olar və s. və s.